Kənd təsərrüfatının inkişafı bu sahə üzrə aqronom, mexanizator, baytar kimi kadrlara ehtiyac yaradıb, dövlətin stimullaşdırıcı tədbirlər də nəticə verir. Ölkəmizdə aqrar sahə üzrə yeganə ali təhsil ocağı olan Azərbaycan Dövlət Aqrar Universitetində oxumaq istəyən tələbələrin sayı ilbəil artır. Bu nəzərə alınaraq təhsil ocağı üçün yeni tədris korpusu tikilir. Korpusun bu il istifadəyə verilməsi nəzərdə tutulur. Azərbaycan Dövlət Aqrar Universitetinin yeni tədris korpusu tələbə şəhərciyində ayrılan 2 hektar ərazidə tikilir. 6 mərtəbəli korpusda 2400 tələbənin təhsil alması nəzərdə tutulur. Korpusun tikintisi üçün Prezident İlham Əliyevin sərəncamına əsasən dövlət büdcəsindən 19 milyon manatdan çox vəsait ayrılıb. Bu isə ali məktəbdə müasir standartlara uyğun təhsil şəraitinin yaradılmasına imkan verir. Bütün müasir innovasiyalar nəzərə alınıbdır. Burada yüksək laboratoriyalar, kompüter texnologiyaları üçün avadanlıqlar, burada gözəl havalandırma sistemi, yəni hər şey müasirdir, hər şey gözəldir. Universitetin yeni tədris korpusu ölkəmizdə ali məktəblər üçün tikilən ən böyük və müasir korpuslardan biri hesab olunur. Burada aqrar sahə üzrə yüksək ixtisaslı kadrların hazırlanması üçün lazım olan hər bir şərait nəzərə alınır. Laboratoriyalar, elektron kitabxana, kompüter mərkəzi, idman zalı tələbələrin ixtiyarına veriləcək. Tədris korpusunun həyətində 1 hektardan çox ərazidə tələbə parkı, idman meydançası, istirahət güşələri, yaşıllıqlar da yaradılacaq. Qısa müddətdə tikintidə xeyli iş görülüb. Üzdəmə 3-cü mərtəbədə gedir. Materialları həmsinə ən keyfiyyətli yerli xammallardan istifadə olunur. İçəridə boya bəzək işlərini gedir. Santexnik işləri 3-cü mərtəbə, elektrik işləri 3-cü mərtəbə. Bütün texniki təhlükəsizlik, hər bir şeylər nəzərə almaqla işlərimiz davam gedir. Bizi qısa vaxtda buranı təhvil verməyini nəzərdə tuturuq. Kənd təsərrüfatının inkişafı aqrar sahə üzrə kadr hazırlığını da önə çıxardığından Dövlət Aqrar Universitetinin maddi-texniki bazasının yüksəldilməsi diqqət mərkəzindədir. Son 3 ildə bu məqsədlə dövlət büdcəsindən 50 milyon manatdan çox vəsait ayrılıb. Yeni laboratoriyalar qurulub, təcrübə mərkəzləri yaradılıb. 2 yataqxana tikilərək istifadəyə verilib. Hazırda universitet üçün tədris korpusu ilə yanaşı 4 mərtəbəli aqrar yönümlü peşə məktəbi də inşa olunur. Artıq məktəbin bünövrəsi qoyulub, 1-ci mərtəbədə beton konstruksiya qurulur. Peşə məktəbi həm aqrar sahənin kadr tələbatını ödəməyə imkan verəcək, həm də kadr hazırlığının ilk mərhələsi olacaq. Əhməd Qədiroğlu, Lalə Quliyeva, Səbuhi İbrahimov, Günel Feyzullayeva, xəbərlər.